Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Qarşıda Gəncə qalası bazar sözünü görürsünüz. Deməli, bura şəhərin mərkəzidir, yəni Gəncənin mərkəzidir. Eyni zamanda Gəncə qalasının, deməli, məşhur Gəncə qalasının arxası tərəfdir. Bax, harada olmağını sizə göstərdim. Təxminən 30-40 metrlikdən sonra Keçəllərin küçəsidir. İndi isə, bax, bu daşınmaz əmlak haqqında sizə məlumat verim. Deməli, 5,5 sot torpaqda 5 obyekt, eyni zamanda sənədi çıxarış olan, bax, qarşıda gördüyünüz düzdür, xarici görünüş ola bilsin, bir balaca başqa cür olsun. Bax, belə bir daşınmaz əmlakın qiyməti 218 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda, bax, deməli, bəlkə də ikinci əsrə keçmiş belə bir divar da görmək mümkündür burada. Bundan başqa-başqa bir divar var. Yəni, bunlar hamısı 1800 neçənci ildə tikilmiş binalardır. Bax, qarşıda həmin binanı göstərirəm. Deməli, bax, bu torpaq sahəsi kvadrat formadadır. 5,5 sot torpaqdır. Bunun arxasında obyekt yerləridir. Sənədi çıxarışdır, yəni asan xidmət dalğı satqıya gedən sənəddir. Yenə təkrar edirəm, səliqəsizdir, bunu başa düşmək olar, çünki burada yaşayış yoxdur, ancaq şəhərin mərkəzidir. Gəncə qalasının arxasıdır. Eyni zamanda, deməli, 5 nümrəli Mirzə Ələkbər Sabir adına 5 nümrəli orta məktəbin qarşı tərəfidir. Nizami Gəncə prospektinə çox yaxın bir ərazidir. Yenidən, bax, bu torpaq sahəsinin ərazisini sizə göstərdim. Sənədi təkrar edirəm. 5,5-dir, 5,5 sotdur. Bax, bu gördüklərinizin hamısı bura aiddir. Səliqəsiz olmağını başa düşürəm, bu cürdür. İndi isə, deməli, obyektləri mən sizə göstərəcəm. Eyni zamanda, deməli, Keçəllərin küçəsindən, yəni Vaqif küçəsindən bu obyektə qədər, bu daşınmaz əmlaka qədər olan məsafə 20 metrdir. İndi isə, bax, bu deməli, mən obyektin haradan başlamağını mən sizə göstərirəm. Bax, buradan deməli obyekt yeri başlayır. Qarşıda isə Keçəllər deyilən küçədir, yəni məşhur bir küçədir. Buradan ora olan məsafə təxminən 20-25 metrdir. Yenidən obyekt yerini sizə göstərirəm. Bax, bu obyekt yeri plus, deməli, 5,5 sot torpaqda yerləşir. Qiyməti 218 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Təkrar edirəm, Gəncə şəhərində, Keçəllərin küçəsində 5,5 sot torpaqda 5 obyekti olan hal-hazırda bəziləri arendadadır. Bax, belə bir daşınmaz əmlakın qiyməti 218 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda gördüyünüz yoldan sağa dönərkən təxminən 100 metrlikdən sonra Nizami Gəncəvi prospekti eyni zamanda 5 nümrəli orta məktəbdir, yəni şəhərin mərkəzidir. Bax, belə sizlərə uğurlar.